Tovuz rayonunda Gənclər və İdman Nazirliyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Gənclər Fondunun birgə təşkilatçılığı ilə gənc sahibkarların 3-cü forumu başladı. Forumun keçirilməsində məqsəd gənclər arasında sahibkarlıq fəaliyyətinin təşviqi, mövcud dövlət dəstəyi mexanizmləri barədə onların məlumatlandırılması, yeni imkanlar və çağırışlar barədə fikir və təkliflərinin öyrənilməsidir. Keçirilən forumlarda dövlət qurumlarının gənclər sahəsində fəaliyyət göstərən ictimai təşkilatların nümayəndələri və sahibkarlıq fəaliyyəti ilə məşğul olan həmçinin bu sahəyə maraq göstərən gənclər iştirak edib. Dövlət Məşğul Agentliyi olaraq biz sahibkarlığın dəstəyinə, gənclərin sahibkar kimi dəstəyində bir neçə mexanizmlə dəstək göstərməyə çalışırıq. Burada həm özünü məşğulluq mexanizmi vacib istiqamətlərdən biridir, eyni zamanda əmək haqqının birgə maliyyələşməsi, məqsədli proqramlar, layihələrimiz bizim var. Bunun qanunverici istiqamətində biz genişləndiririk ki, biz həm gənclər, həm də ki, digər kateqoriyada sahibkarlığın inkişafına dəstək göstərək.